Haraya geçsem də gözüm səndədir. Şiirimin axarı sözüm səndədir. Gedəsi olarsam izim səndədir. Əzəli, əbədi yurdum, məkanım. Behiştim, cənnətim, Azərbaycan. Doğmadan doğmasam, ey ana yurdum. Yolunda başımla, canımla durdum. Sinəndə əbədi bir yuva qurdum. Dolanım başına, bir də dolanım. Mənim ömrüm, günüm Azərbaycanım. Nə qədər dünya var, bu kainat var. Nə qədər ömür var, gün var, həyat var. Nə qədər uçmağa məndə qanad var. Bil, sənsən ilk yuvam, axır məkanım. İşkindən məşəl tək, alışım, yanım. Səndən yüz yazmışam, min yazsam da az. Bir qolun kürdürsə, bir qolun araz. Səninlə ömrümüz dönüb olub yaz. Sənə, bircə sənə qaynayır qanım. Ey ömrüm, həyatım, Azərbaycanım. Ümidim, arxamsan, el bilir bunu. Yolunda qoy gəlsin ömrümün sonu. Sazım da, sözüm də, ömrüm uzunu. Səndən söz açmışdır, ey mehribanım. Dolanım başına, hər gün dolanım. Bir quşam, ilk yurdum, yuvam da sənsən. Mehriban elim də, obam da sənsən. Nənəm də, anam da, babam da sənsən. Köksünə sığınım, ata məkanım. Ümidim, sevincim, Azərbaycanım. Eşqindən kükrəyən dağ seliyəm mən. Dünənim, bugünüm, sabahım da sən. Yaşa əsrlərcə, yaşa ey vətən. Ey mənim cahanda, dünyam, cahanım. Ey ömrüm, həyatım, Azərbaycanım.